Oldu, hər vaxtınız xeyir olsun. Hal-hazırda Real Televiziyasının birbaşa yayım komandası Heydər Əliyev mərkəzindədir. Mərkəzdə xüsusi qayğıya ehtiyacı olan uşaqların birinci konqresi keçirilir. Konqres çərçivəsində autizm spektri pozuntusu, diqqət çatışmamazlığı və hiperaktivlik sindromu, Tourette sindromu, Down sindromu mövzularında panellər keçiriləcək. Gün ərzində biz bu panelləri sizə təqdim edəcəyik. Ümumiyyətlə, bugünkü tədbirin əhəmiyyəti barədə bizə İcbari Tibbi Sığorta Dövlət Agentliyinin sədri Zaur müəllim Əliyev danışacaq. Zaur müəllim, hər vaxtınız xeyir olsun. Salam əleyküm. Zaur müəllim, bugünkü tədbirin əhəmiyyətindən danışın, zəhmət olmasa. Bildiyimiz kimi biz hal-hazırda Fərqli Fərqlər adlı birinci konqresdə iştirak edirik. Hər bir dünyada olduğu kimi Azərbaycanda da Fərqli Fərqlər var, uşaqlar, hansı ki xüsusi qayğıya ehtiyacı olan uşaqlarımız var. Onu xüsusilə bizim dövlətimiz hər zaman öz diqqət mərkəzində saxlayır və biz də ki, icbari tibbi sığorta olaraq növbəti ildən ölkə üzrə başlayanda biz də uşaqlarımızın xüsusi qayğıya onlara diqqət yetirilməsi və tibbi xidmətlər zərfində onlara daha xüsusi yer ayrılmasına biz nəzərdə tutmuşuq və gələn ildən də artıq bütün ölkədə uşaqlarımızın tibbi sığortası dövlət tərəfindən maliyyələşdiriləcək və valideynlərin narahatçılığa bir səbəb olmayacaq ki, onların sığorta haqqını ödəməyində. Çox sağ olun, təşəkkür edirəm. Realın efirində İsmail Yaşaroğlu idi, Heydər Əliyev mərkəzindən birinci xüsusi qayğıya ehtiyacı olan uşaqların konqresi keçirilir və biz onu birbaşa yayımla sizə təqdim edirik. Bizdən biri olan balalarımızın əlbəttə ki, ən birinci növbədə sevgiyə, həmişə qayğıya ehtiyacı var. Bu, bütün insanlara şamil olur. Bizlər sevgi ilə güclənirik, bizlər sevgi ilə həyata tutuluruq. Və bugünkü konqresin ən böyük mahiyyəti, ən gözəl dəyəri bundan ibarətdir, əziz valideynlər, əziz dostlar. Yanımda olan uşaqlar, biz onlara təqdim edirik, bizim canımızdan bir parçadırlar. Onlar bizim sabahımızdırlar. Biz bugün onlara nə qədər sevgi gözləyirik, sevgi gəlbinə yaxşı. Lütfen.